Qusara səfər edən bir sıra turistlər burada gənclərlə ingilis dilində ünsiyyət qurmağın daha asan olduğunu bildirirlər. Yəni bu rayonda gənclər ingilis dilini öyrənməyə daha çox maraq göstərirlər. Odur ki, biz də Qusarın müxtəlif məkanlarında gənclərlə ingilis dilində ünsiyyət qurmağa çalışacağıq. Əsrarəngiz təbiəti, tarixi məkanları, saysız hesabsız istirahət zonaları və qışda da, yayda da qonaq qarası azalmayan Qusar. Böyük turizm marşrutuna malik olan bu rayona hər ay minlərlə qonaq gəlir. Turistlərin böyük hissəsi əcnəbilər olsa da, buranın sakinləri qonaqlarla dil tapmaqda çətinlik çəkmir. Çünki Qusar rayonunun əksər gəncləri ingilis dilini bilir. I know Azerbaijan, Russian, English quite well. I love this language because it's very easy to understand, easy to learn. It helps in your daily life. You can get any job if you know English well. Bizim Qusarda çoxlu turist var. Onlarla ünsiyyət qurmaq üçün bizə ingilis dili lazımdır. Hello. Hello. How are you? I'm fine. Yeah. Do you know English? Yes, I know. İngilis dilini hansı səviyyədə bilirsiniz? Mən Azərbaycan dilini sərbəst bilirəm, çünki bu bizim dövlət dilimizdir. Eyni vaxtda ləzgi dilində, ingilis dilində mən rahatlıqla danışa bilirəm. Rus dilində rahatlıqla danışa bilirəm. Hello. Hello. How are you? I'm fine. Do you know English? Yeah, I do. Why do you learn English? I learn English from my university. And English is an international language, everybody has to learn it. Rayonda yerləşən otellərdə, böyük istirahət mərkəzlərində personalı işə qəbul edərkən ingilis dili üstünlüyü hesab edilir. Elə kiçik restoranlarda çalışan əməkdaşlar da əcnəbi qonaqlarla ünsiyyət qura-qura dili öyrənməyə çalışırlar. Hansı səviyyədə ingilisini bilirsiniz? Normal. Normal bir, ortada yəni tam bilmirəm. Ruslar da gəlir, ərəblər də gəlir. Onlar danışa-danışa biz cümləni yaxşı başa düşürük, yaxşı başa düşürük də yəni yola salırıq. Belə də. Qeyd edək ki, bu ilin yanvar-oktyabr ayları ərzində Azərbaycana 1.724.218 nəfər əcnəbi səfər edib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 30% artım deməkdir. Turistlərin ən çox üst tutduğu bölgələr sırasında isə Qusar ilk beşlikdə yer alır. Görünür, bu amil də Qusarlı gənclərin ingilis dilinə marağında əsas rol oynayıb. Cəfər Talıb, Orxan Aslan, APA TV.